Salam dostlar, xarici dil öyrənmək istəyənlər, ingilis dili, rus dili. Emin Qulunun, müəllif olduğu Emin Qulunun kitablarını sizə təqdim edirik. Deməli, 20 gündə rusca və 20 gündə ingiliscə. Ofisimiz düz Xarici Dillər Universiteti ilə, yəni Azərbaycan Dillər Universiteti ilə üzbəüz yerləşirik. Yaxındayıq, yəni. Bu vəsait sizə dili çox qısa zamanda öyrənməyinizə kömək olacaq. İnstitutu oxusaz da əlavə vəsait kimi istifadə edə bilərsiniz. Özəl yanaşmadır. Qısa və daha texniki, daha belə deyək, özünə məxsus qaydada dilin öyrənmə metodologiyasını sizə təqdim edirəm, müəllim. Burdan ofisdən də götürə bilərsiniz yaxınlıqdan ya da ki,